Herkese salam. Bu videoda artık toolbar'ı detallı şekilde öğrenmeye başlıyoruz. Seçim aletleri yani selection ve direct selection tool ile devam edək. Bu videoyu kimin nəzəri biliklər öğrenirdi. İndi isə praktikaya keçid edirik. Selection tool üçün klaviaturadan V hərfinə basaq veya selection tool'u manual şekilde kenardan klik ederek götürək. Bu aletin birinci özelliği obyekti seçmeye imkan verir. Gördüğünüz gibi hazırda vərəqdə olan bu kvadrat Selection Tool vasitəsilə seçilmiştir. İkinci özelliği ise onu bir yerden başka yere daşımaqdır. Yani hazırda kvadratı Selection Tool vasitəsilə götürürük ve gördüğünüz gibi başka bir layihəyə daşımış olduk. Üçüncü özellik kenar künclerinden tutup kvadrat ölçümüzü böyüdə veya kiçildə bilərik. Eğer eyni miqdarda səliqəli şekilde böyütmək istəyiriksə, bu zaman Shift vasitəsilə klaviaturadan kenarlardan dartırıq ve gördüğünüz kimi kvadrat her layihə üzrə eyni ölçüdə böyüyüb kiçilir. Dördüncü daha eğlenceli bir özellik var. Kvadratın daxilində yəqin ki mavi daireleri görürsünüz. Bu mavi dairelerin üzerine klik edersek ve onu biraz sürüştürsek kvadratımız artık dairevi bir forma almış olacak. Beşinci bir özellik ise kenarlarında fırladarak obyektimizi döndürebilirik. Bakın. Eğer biz klaviaturadan alt düğmesini klik edip mouse vasitəsilə obyektimizi sürüştürsək, bu zaman eyni obyektin kopyasını yaratmış oluruq. Bəs Direction Selection Tool ne işe yarayır? O Selection Tool'un altında yerleşir ve gelin onun ne işe yaradığını öğrenek. Beləliklə səhifədə bir ədəd dairə var ve Direction Selection Tool ile ona toxunarkən dört tərəfində də dairenin mavi nöqtələr yarandı. Biz bunlara dizayn dilinde anchor point deyirik. Hər hansı birine klik edək ve ne baş verdiğine baxaq. Beləliklə biz dairenin formasını değiştik ve necə deyərlər onu yumurta formasına döndərdik. Bəs kənarda olan bu mavi xətlər nə işe yarayır? Onlar figurun formasını səliqəyə salmaq üçündür. Məsələn, gəlin bir tərəfini yoxlayaq. Beləliklə gördüğünüz kimi biraz əvvəl səhifəmizdə bir dairə var idi. Onu anchor pointləri vasitəsilə, yəni Direct Selection Tool. Qısa yolu bunun klaviaturada A düyməsidir. Hər hansı obyektin formasını dəyişməyə kömək etdi.